Ukrayna silahlı qüvvələri Rusiyanın Rostov vilayətində neft bazasına hücum edib. Rusiyanın yerli media kanallarının məlumatına görə, Kamensk rayonunun Malajoşna kəndi yaxınlığında yerləşən neft bazasına hücum gecə saat 3 radələrində baş verib. Hücum zamanı 2 pilotsuz təyyarə neft bazasının ərazisinə düşüb və yanğın başlayıb. Ölən və yaralananların olmadığı bildirilir. Hazırda 2 yanğın söndürən briqada hadisə yerindədir.